Buranın sualını tamamlayasınız axıra qədər tam. Gəlin bir dənə PDF açacağım. Gülsün bu ekran paylaşımını dayandırın. Hı -hı. Bir dənə PDF açacağım. PDF-də baxaq. Ümumi sınağa da. Bir də əlavə test atacağım. Gələn dəfə ikisini də tamamlayın ki, tam işləmiş olun mövzunuz. Mövzu yarım yamalaqdır hələ də. Siz də çox əzbərləməli şeyləri əzbərləməmisiniz. Yarım saxlamışsınız. İkinci mövzuya belə rahat keçə bilməyəcəyik. Gəlin bir dənə sınaq seçim. Kod 2 məsələn. Deyin görün birinci sualı. Ne yazırıq? Yönetmə qurullarıdır. Bunun əlavə Prosesor. dənə sualdır. Baxım 30 dənə sualdır. Bunun əlavə rekord videosu da var. Onu da atacağım sizə. Burada deyin görün bu rekordun içində də qalsın. Skyner, kamera, TV tuner. Daxil etmə qrupları. A variantı niyə olmur? Klaviatura bir dəqiqə. Mouse prosesora görə. Prosesora görə olmur. Prosesor emal edir də. Emal etmə qurusudur. Aysa, prosesor deyirik ki, kompüterin beynində ümumi bütün işləri emal edir. Yaddaş qurğusu kimi, daxil etmə, xaric etmə kimi baxılmır. B variantı niyə olmur? Printer xaric etmə Monitor, qurusudur. printer. Aha. Printer. C variantı. Cavabdır. Hı -hı. D variantı niyə olmadı? Plotter çap etmə qurğusudur. Aha. Burada da printer çap etmə qurğusudur. İkini deyin görüm. USB port ilə əvəzlənmişdi. Nücum, bu da işləmişik sənin. USB ilə əvəzlənən hansı idi? Digər ardıcıl port olmalıdır. İndi onu fikirləşmişim. Bu sualdan heç xoşum gəlmir. LTP olur Bax, belə da. düşün də sənə əvəz edici qurğudur. Bax, ardıcıl olmalıdır hamısı. Ardıcıl portların hansıdır? COM, USB, PC/2. Aha. Variant hansı qalır? Com. Ay, sağ ol. Asıl şeyləri ilə tutun. Üçü deyin görüm. Bu bayaqçı sualdandır da. Variant hansıdır? Üçdə variant. Varianta gedir. Prosesor var. Portlar var. Ana plata üzərində xarici yaddaş qurğusu ilə görə bilmərsən. Aha. Ancaq daxili. Deməli, nə ola bilməz? Disk ola bilməz. Sərt disk. Hı. Aha. Dördü deyin. Benim tipləri. Yağ derdik. Planshet və rul. Planshet, rulan. Aha. Beşi deyin. Printer. Printer. Xaric etmə. Bunlardan hansı xaric etmə qurğusudur? Bəli. Mikrofon Necə olur? da daxil. Mikrofon daxil etməlidir. Səsi daxil edir. Ha. Elastik disklər üçün diskovatlarda informasiyanın yazılması və oxunması nə ilə olur? Disklərdə. Nələrdən olur, Nilgün? Maqnit başlıqlar. Ay, sağ ol. Yeddin deyin. Hansı doğrudur? Kaynar çıxış qurğusu deyil. Hansı doğrudur? Monitor, printer, skaner çıxış qurğusu. Skaner daxil etmədi. A variantı getdi. A getdi, B getdi, Kompüterlər C yaddaş getdi. qurğularına görə nəsillərə, kompüter Yox, element əməliyyat bazasına görə bölünür. Yaddaş qurğularına yox, element bazasına görə nəsillərə ayırırıq. Kompüter Pascal yox, Neyman arxitekturası Neymanı. deyir. Printerlər iş prinsipinə görə iki yerə bölünür. Zərfli və zərfsiz, düzdür. Kumos ana plat üzərində yerləşmirdir, Yerləşir. yerləşir. Geriyə qalır D variant. Bəli, printer iş prinsipinə görə iki növü var. Zərfli printerlər, zərfsiz printerlər. 8-ci sualı deyin. Kompüter. Hı. Nurgün, digərləri məsələn birinci səfərdə görür, bilməz. Sən dəfələrlə işləmisən disklərin. Hansıdır?
Ha, bircə dəqiqə. Kompüterin sərt diski. Hı -hı. Bu Qeyd şeydə edildi. çıxırdı. Hər dəfə sən ülgün niyə deyirəm? Qəribə sual çıxanda. Çünki dəfələrlə işləyib ona görə. Yəni siz birinci səfər görəndə tapmaya bilərsiniz. Yəni bu Bir də ki, adətən mən kompüterdə də çıxır, C diski biz. O da elədir. Özümdən Variant fərqli hansıdır? gəlir. Bir dənə fikirləşin. Düşünün imtahanda bu sual sizə düşüb. Nə yazırsınız? Sərt disk nə hərfi ilə işarə olunur ənənəvi olaraq? qeyd edildi müəllimə. Sən ha. Süd. Ya bu dediyim odur. Bu həqiqətən kompüterdə çıxır, C diski. Hadi. Evet. Nərmi bilirsən, nərmi bilir, bildiğini bilmir. İnanırsınız əməli başda tormozdandım. Yanlış Bildiyimə də variant hansı? Əgər saat sizə problemsə, biraz erkən saatlara salın, daha rahat olun. Məni bir siz çox xahiş edirəm. Mən yolda gəldim. Ard-arda da hamısı. Məntiqlə informatikanın günündə bir dəyişiklik eləyək də. Onu Heç Ha, hər olmasa. müəllimə, o hissələrdən mən də deyəcəkdim. Bəlkə Çünki dəyişək. mənə zaten 7 iki dəfə ard-arda mənim səsimi eşidirsiniz. Normaldır o prosesdə. yox, xoşdur. O başqa məsələdir. Sadəcə həqiqətən mən yolda gəlmişəm. 1 saat 40 dəqiqə Mən probkada narahat da olmayın, qalmışam. düzəlsən. Onu dəyişiklik eləyərəm, mən narahat olmayın. Ya məntiqi, ya da informatikanın gündə dəyişəcəm, narahat olmayın. Anı deyin, baxın, düzdür yoxsa səhvdir? Yanlış axtarırıq. Mikroprosessor fərdi kompüterin daxili qurğusudur. Bəli, Yəni fərdi daxilində kompüterlərdə yerləşir. daxildə olan idarə etmə qurğusudur. Bu düzdür, səhv axtarırıq. Monitor fərdi kompüterin bütün qurğularının işini nəzarət edir. Monitorda nəzarət edir deyə bir şey yoxdur. Sadəcə xaric edir, Göstərir. ötürür. Cavab olurla yanlış olan hansıdır? B variantı. Gəl də bir hər ehtimala qarşı digər variantlara da baxaq. BIOS sistemin cari sazlanması, yəni yoxlayır, host edilir. Aha. Digəri isə yükləyir, yəni boot funksiyasını yerinə yetirir. Düzdür. Operativ yaddaş daimi yaddaş deyil. Bəli, operativ yaddaş əməli yaddaşdır, daimi deyil. Klaviatura fərdi kompüterin xarici qurğusudur. Bəli, daxildə yerləşən, gözlə görülən xarici bir qurğudur. 10-cu suala deyin. Qrafika verilənlər Skynet. daxildir. Acaba ümumiyyətcə bax, biri qrafika olsun, səni hazır şablon formasında daxil eləyir. Bir də obyektli var, yəni düymələr vasitəsilə. Düymələr vasitəsilə olanda klaviatura olur. Yox, şablon formasında daxil edirsə bu skanerdir artıq. Cavab olur C variantı. 11-ci sualda görüm Aytaç. Aytaç buradadır yoxsa yox? İman birinci nəsil kompüterlərdə mümkün olmuşdur. Bu birinci nəsil mətn. Mətn 2-də deyildi müəllim. Ha, Bax, birinci mətni informasiya doğru variant axtarırıq. A variantında. Mətni Abi, informasiyanın emalı xeyr, birinci nəsil yalnız riyazi hesablamadır. Mətn emalı 2-də baş verib. İlk elektron hesablama maşını Ayınqılan tərəfindən istehsal Hı. olunmuşdu. Gəl məsələn bu bilmirsənsə əgər, qoy bir qırağa digər Bir suallara bax. dəqiqə. Deyildi Dördüncü də nəsil burada kompüterdə cavab. yaddaş qurğusu perfokartdır. Xeyr, perfokart birinci nəsildə idi. C variantı getdi. Bu Üçüncü düzdür. nəsil kompüterin element bazası maqnit disk deyildi. Niyə? Element bazası. Amma integral sxem idi. Hə, İntegral əksinə idi. Əksini verib sənə D variantı Burada olur B səhvdir. variantı. Əməliyyat sistemində ilk dəfə 3-cü nəsil kompüterlərdə istifadə olunmuşdu. Bəli, 3-cü Bəli. nəsil kompüterdə əməliyyat sistemidir, multiproqram rejimdir, asinxron rejimidir və s. kimi monitor klaviaturanın kəşfidir kimi şeylər var. Cavab olur hansı variant? E variantı. Diqqətlə baxın suallara. Bax, burada yeri dəyişib karıxdırmaq üçün. 12-ci sual deyin. Ana plata üzərində yerləşir. Dedim xarici yaddaş qurğusu ola bilməz. Yuvala, Getdi. şinlər, 5 chipsetlər. harda varsa silirsən. Və geriyə qalır bir dənə hansı variant? B variant. Qida bloku nə idi? Qida bloku kompüterin elektrik enerjisini təmin edən qurğu. Sonra dəyişən cəryanı sabit cəryana çevirib enerji ilə təmin edən bir qurğudur. Düzgün pay. Hansı yanlışdır? Mərkəzi hissə Kompüterin prosesor və əsas daxili yaddaşdan qurğuları ibarətdir. monitor, klaviatur və printerdir. Y variantı. Yanlış olanı soruşur səndən. Printer əsas qurğu deyil, artıq əlavə qurğudur. E variantı yanlışdır. Kumos ana plata üzərində yerləşir, bəli. Daxili yaddaş əsas yaddaşdır. Əməli yaddaş enerjidən asılıdır, bəli. Müvəqqətidir, silinəndir. Enerjidən asılı olur. Mərkəzi hissə, yəni kompüterin daxilində olanlar nədir? Ümumi daxili yaddaş, bir də kompüterin beyni olan prosessor. Bu da düzdür.
Aytəz, nə sual verirdin sən? Bir də təkrarla. Hiçbir şey mi? İşte. Nəysə soruşurdun, izah vaxtına düşdü deyə. Nəsə vacib bir şey varsa soruş. Yok, vacip olsa yatımda kalırdı. 14'ü də görüm Aytəz. Hadi. Şey, prosesör işe düşür ve Geçər. xarici tarafından emel olunur yoksa. Bax, emal olunur sözünü görəndə. Nə götürür? Emel olunur, bəli, əməli deyəsən. Emal olunur olunur, əməli yaddaş. prosessordur. Emal olunur. Emal olunur, əməli yaddaşıydı. Yox, icra emal edir olunur deyəndə prosesor. dedim icra edən əməliyyat daşdır. Emal edən Ha. prosessordur. Emal deyə ikinci hissəyə nə yazırıq? Prosessor. Birinci işdə nədir? Birinci nə olur? İlk işə düşən çağırıldıqda müvəqqəti olan, icra edilən nədir? Əməlidir onda. Cavab olan Əməliyyat hansı daşınan variant? prosesor. E variantı. Mən səhv yazmışam deyə özümdə elə öyrənmişəm. Yox, yox. İndi gəl onu düzəlt. Beynində formata ver təzədən. İndi yeni bir məlumat kimi götür. İcra edən əməlidir, emal edən prosessor. 15'i de görüm Aytaç. Nermin, baxın, biriniz deyin. Monitor çıxış qurğusudur, klaviatura giriş çıxış. B səhvdir. Yəni cavab A-dır da. Bəli. Hakimələrdən hansı doğrudur? Monitor çıxış qurğusudur. Bəli. Klaviatura sadəcə giriş qurğusudur, çıxış deyil. B variantı getdi. Printer çıxış qurğusudur, giriş deyil. CD-ROM giriş qurğusudur, xarici yaddaş qurğusudur. Mikroprosessor kompüterin beyni. Nə giriş qurğusudur, nə də çıxış qurğusu. 16'nı deyin. Monitor giriş Klaviatura giriş qurğusudur. qurğusudur. Hansı doğrudur? Bəli, klaviatura giriş qurğusudur. Mikroprosessor kompüterin beynində çıxış etmək olmur. Monitor giriş deyil, çıxış qurğusudur. Printer kodlaşdırma qurğusu yox, çap etmə qurğusudur. CD-ROM yaddaş qurğusudur. 24'ü deyin, yanında bir dənə 24 var. Inkjet. Dotmatik Printer. inkjet. Printer. Mürəkkəbdə printer. BIOS harada yerləşir? BIOS görəndə power yadlaşır. Bəli, Nərminin deyimi ilə power düyməsi ilə işə Daimi. salmışıq. Daimi yaddaşda. Bəli, daimi yaddaşda, yəni ROM-da yerləşir. 26'nı deyin. Hansı yaddaş qurğusudur? Daxili xarici fərqi yoxdur. Əsas yaddaş olsun deyir. Elastik disk, Elastik floppy disk. disk gedirdi. Müəllim, disk. Bəli. 17'ni deyin. Modem nədir? Şəbəkə protokolu. Bilmirəm. Yox, İnter- modemi hamı Yox, ümumi çevirici şəbəkə server ola qurğudur da. bilərdi. İnternet server. Çevirici qurğudur, Çevirici demodulyasiya, qurğu. modulyasiya. Ümumiyyətlə modem deyəndə şey gəlir hamının ağlına. İnternetə qoşulur deyə ya internet serveri olacaq, ya da şəbəkə. Yox, elə bir şey deyil. Modem modulyasiyadan demodulyasiyaya, demodulyasiyadan da modulyasiyaya çevirir. Yəni ümumi çevirici qurğudur. Biz bunu burada düzü verilməkləri çox mənasızdır, çünki bu mövzuda bölmədə bu haqqda çox məlumat yoxdur. Bunu lokal qlobal şəbəkədə öyrənəcəyik. Ümumiyyətlə bilin çevirici qurğudur. 18. İnformasiyanı daxil. Klaviatura, mikrofon. Ay, sağ ol. Plotter ola bilməz, çıxışdır. Printer çıxış qurğusudur. Yenə plotter monitor gedir. Geriyə qalır E variantı. Əsas fərqləri nədir CD ilə DVD-nin? Həcmləri. Bəli, Həcmlərində. bəli, fərqli disklərdir və fərqli həcmlərə, tutumlara malikdir. 27'ni deyin. Dot matriksi deyin birinci, bir yaxda deyin. Printer. Bəli, Printer. inkişetli dot matriksi nəyə aiddir? Printerə. 27'ni deyin. Xarici yaddaş qurğuları. DVD, Stream CD. Sən dillərin hamısını götürüb bax. Bəli. 4, 7, 5 doğru müəllim. 2, 3 RAM-dır, əməli yaddaşdır. ROM-dur. ROM. Streamer-də xarici yaddaş qurğusudur. Virus düşməyən yaddaş qurğusu, yəni maqnit lent. 316-dan başqa hamısı götürüldü. 28'i deyin. Daxil etmə mikrofon da daxil edir. Printer çap edir, plotter çap edir. Bəli. Geriyə qalanların hamısı götürülür, yoxsa yox? Bir dəqiqə joypad götürülür. Aha. Mouse da götürülür. Mouse nədir? Mouse. Mouse nə olduğunu da mənə. O da mouse-un Aha. növləridir. Mouse şey deyim, istifadə olunan Qrafik. planşetlərdə qələm. Bəli deyəcəkdim. Bir də mikrofondur.
Götürüldü. 29-u deyin. Xarici yaddaş qrupları. Elastik disk, Bəli, diskdir, flash xaricidir. card, Bəli, Winchester stream- diskdir, streamer, Streamer. maqnit lentdir. Bəli. Əməli yaddaş RAM və ROM-u götürmürük. 21-i deyin. hansı yaddaş qrupları daxili yaddaşa aiddir? Aha. Əməli yaddaş keşi. Disk, əməli yaddaş. Bəli, içində disk olanların hamısını silirsən. A variantı elastik disk getdi. Diska görə B variantı getdi. Diska görə getdi. Burada disk yazılmış, K hərfini yazmayıb. Getdi. Geriyə qaldı nə? C variantı. 22-ci sual. İkinci nəsildən üçüncü nəsilə keçid element bazasının dəyişməyini soruşur səndən. Böyük integral sxemlərlə əvəz olunması. Mən B tabii olacaq. Yarım Bir keçirci dəqiqə. diyodlar, Yarım tranzistorlar. keçirlərdən. Aha. Hara keçib? İntegral sistemlərə. Tranzistorlar, Sistemlər. integral sınır. Aha. B variant. 30-u deyin. Daxili əsas yaddaşına aiddir. Daxili və Daimi əsas və- yaddaşı soruşur səndən. Daimi və Daimi bir də böyük yaddaş. Mövcud Əməli səhv Əməli kimi yaddaş, Əməli daimi yaddaş. xaricini götürmürsünüz. Aha, sonra nəsə var yoxsa yox? böyük yaddaş deyəndə nə? Sənin daxildə olan əsas yaddaşı soruşur. Bax, daxildə olan əsas yaddaşlar hansılardır? Əməli Əməli- registr keş. Aysa, burada Əməli deyil. yaddaş. RAM, Bəli, ROM, register, ROM. cache. Burada da səndən ROM-dan RAM-ı verib. Deməli cavab nə olur? 1-dən 5. 1-1. Daxildə olan əsas adını çəkdiyimiz yaddaşları soruşur. Winchester'ın təyinatı nədir? İnformasiyanı uzun müddətli saxlamaq. Ümumiyyətlə Winchester nədir? Xarici yaddaş qurğusu. Bir Xarici yaddaş diskdir. qurğusu. Diskdən nə edirik? Uzun müddət yadda saxlayırıq. Mən HDD Daxil- adlanırdı Winchester. Bəli. Ən böyük yaddaş tutumuna malik olan xarici yaddaş qurğusu terabaytlarla ölçüləndi, bəli. Qaranlıq bir şey qalmadı ki orada. Gəlin Bir. bir də sınaq açsam, yenə də suallara baxın. İlkin vaxtı qutarana qədər arda-arda suallara baxın ki, bilim ki, bu hardware harda gəlsə yaza biləsiniz. Biraz da buradan baxın. Biri deyin görüm, hesab məntiqi icra edən hansıdır? Prosesor. Mən Bəli, icra edir sözünü də deyə bilərsən, ya da hesab məntiq sözünü də Amma- prosesordur. İkini də görüm Aytaç. bu Sistem blokun tərkibində nələr var? Prosesoruna Bax, mouse, qulaqcığın nə işi var məsələn sistem blokun içində? CD olmaz orada. Sonra grafik CD, planşet FD. olmaz. Qrafiki planşetlər, diktazerlərin nə işi var sistem blokun içərisində? B variantı Prosesorun CD ola bilmir. Xarici yaddaş C. qrupundan olmur. FD-də ola bilmir. Getdi. Geriyə nə qalır? Ana plata üzərində yerləşən prosesor və KMOS. 8-i deyin. Printersiz, Printersiz, CD-romsuz. Printersiz, bir də CD-ROMsuz, yəni xarici yaddaş qurğusuz. 9. Skaner nə üçündür? Qrafik formatda surəti kompüterdə Bayaq əldə da dedim, etmək. artıq qrafik Bəli. format deyirsə, promo skanerlə daxil edirik. 10-cu sualı deyin. A variantı. Üzərində yerləşir. Ana plat üzərində nə yerləşir? Prosesor, Prosesor, əməli əməli yaddaş. yaddaş, Bəli. daimi. Xarici yaddaşlar ana plat üzərində yerləşə bilməz. B variantı getdi, C getdi. Streamer ola bilməz. Plotter ola bilməz. Burada disklərə görə getdi. Yəni geriyə qaldı A variantı. 11-i deyin. D variantı, Periferiya daxil və xaric etmə qurğusu. printer, plotter, skanner. Ay, periferiya çox da vacib olmayan qurğular kimi düşün Aytət. O qurğular olmasa da kompüteri istifadə edə bilərsən. Printer, plotter, skanner. 3-ü deyin. Məlumatla birbaşa nə üçündür? Əməli yaddaşla birbaşa Mikroprosesor əlaqədə üçün. olan nədir? Mikroprosesor məlumat çünki prosesor. Bəli, emal eləsin. bəli. Ümumi deyirik ki, CUP-dan cache nə vaxt lazım olur? CUP-dan RAM-a məlumat ötürən zaman. Deməli, RAM-la, yəni əməli yaddaşla birbaşa əlaqədə olan hansıdır? CUP, yəni prosesor. 4-ü deyin. Daxili xaric.
Bəli, yaddaş ümumi deyirik ki, iki yerə bölünür. Daxili yaddaş, xarici yaddaş. Adını eşidib gözlə görə bilmədiyin hər biri daxilidir. Gözlə gördüyün yaddaşlar da xarici yaddaşdır. 5-i deyin. A variantı. Tam toplusu deyirsə, bəli, sistem blok, monitor, klaviatura əsas qurğuları sayıb, sadəcə sənə tam toplu deyirdi, yanına da periferiyanı qoyub. 12-ni deyin. A variantıdır. Periferik qruplar hansı funksiyanı yerinə yetirir? Bəli, giriş və çıxış qruplarıdır. Plotter, printer, skanner tərzi. 13. Aid olmayan. Time'da da B Yaddaş variantı. görəcək. B. Bəli. 6-cı sual. Buraxılış qabiliyyəti və təsvir Monitorda keyfiyyəti. nə görürsən? Video yaddaş. Video Deməli, yaddaşın yaddaşın tutulma. həcmində yoxsa video yaddaşın Video tutulmadan? yaddaşın tutulma. İcra Bu zamanı harda yazılır? İcra edən zaman müvəqqəti harda yazılır? RAM-da. Hı. Hansı tip printerlər iynələrlə olur? Matris. Matrisdir. Əla. Display qrafik deyəndə söhbət nədən gedir dedim keçən dəfə. Ekrandan yoxsa yox? Deyildi. Bəli, vahidi nə olacaq? Pikseller. Piksəllər. Aha, 7-ni deyin. Hansılar doğrudur? Bloket Doğrudur. çıxış qurğusudur. Bu düzdür. Düzdür. Mouse səhvdir. Mouse klaviatura Terabayt, kimidir? Klaviatura Üç girişdirsə düzdür. mouse da girişdir. E olacaq B. terabayt, Terabayt da düzdür. yaddaş tutumudur. 1, 3. Bəli. Hı. Yaxşısız yuxunuz gəlmir ki. Biraz gəlir. Yekunatı linkin vaxtına qədər vaxtımız dolub əslində dolmağına. Sadəcə linkə qədər gedəkdə heç olmasa. İkinci səviyyəli keş yaddaşlarda yerləşir, bir arada yerləşir. Mikroprosesorla operativ yaddaşın arasında yerləşir. Bəli, bir də deyirik ki, arada yerləşir. GPU-da. Ay, Prosesor. sağ ol. Bəli, mikroprosesorunda. Bəli, 19-u deyin. Əsas parametrləri. Deməli. Mikroprosesor isə burada Mərtəbəli. periferi qrupların işi yoxdur. Mərtəbəli Proqramların da işi tez, yoxdur. tezlikdir. Bax, proqramların siyahısı mikroprosesorla əlaqəsi 4, yoxdur, 5. periferiya yoxdur. Bəli. Bir üçü hər yerdən siləndə geriyə nə qalır? 2, 4, 5. Hı. Bir sual var idi. 26-ını deyin. 26. İnformasiya harda emal olunur? İmal olunur Bizə sizin Registrli. görəndə. Ay, sağ Emal. register yaddaşda. Ümumi emal edir. 0 və 1-lərlə kodlarla nə edir? İnformasiyanı emal edir. Hı -hı. 27-ni deyin. Sistem platası. Bu sualda 26-cı sualda da type E var idi. variantı. E variantı. Ana platada yerləşir. Dedik Yerləşir. xarici yaddaş qurğusu ola bilməz. Streamer ola bilməz. CD diska görə bu da ola bilməz. D də gedir. Geriyə nə qalır? E variantı. Birbaşa müraciətdə keçən dəfə demişdim hansıdır? Hansına baxır 28 birbaşa Aha, müraciət. birbaşa müraciətdə. Maqnitlik. Yazmışdım bu sualı. Əgər yazmısınızsa həmin momentdə dedim özə düşmə ehtimalı Xarici olacaq yaddaş sualda. qurğusu dediniz ki, elə yoxsa Yox, ümumiyyətlə maqnit variantlarda disklə verilənlərin hamısı xarici yaddaş. Səndən A sadəcə birbaşa variantı olacaq. müraciətini A istəyir. variantı. Nurgün, sən nə Maqnit deyirsən? disklə flash disk, flash kart. Flash kart değil. Məncə bu flash kartdır. Birbaşa müraciət. Mən A yazardım. Bax, ümumiyyətcə. Maqnit disk birbaşa müraciətlidir. Flash kart birbaşa müraciətlidir. Maqnit lent, yəni streamerlər birbaşa müraciətli olmur. Bunlar ardıcıl müraciətli olur. Elastik disklər, hanı elastik disk? Birbaşa müraciətlidir. İndi bax, burada variantlarla getsən, birbaşa müraciətli olanlar hansıdır? Maqnit disk, flash kart, bir də elastik disk. Bu üçü birbaşadır. Maqnit lent birbaşa deyil. Maqnit lent olan variantı B-ni sildin, bu da getdi. Yalnız flash kart deyil, çünki digərlərini də saymışıq axı. Maqnit lent də getdi. Geriyə qalır hansı variant? A variantı. Amma ümumiyyətcə açıq sual kimi versək, maqnit disk, flash kart və elastik diskdir. Bu üçüdür. Maqnit lent isə birbaşa deyil. Burada da variant uyğun gələn hansı oldu? Maqnit disklə flash kart. 20-ni deyin.
Texniki təminat qurğuları Qur- görürük artıq. Aparat Qurğular. hissəsini görürük. 21-i deyin. İntegral sistem. İntegral sxemlər. Bəs 2-də nə idi? Yarımketçilər, Yarımketçilər. tranzitorlar, Bəs həmçinin 4-də? Böyük ve çok büyük böyük və çox böyük integral Bəs 1? elektron lampa. lampa. 5-ci, 6-cı nəsil kompüterlərdə haradan istifadə olunur? Haralarda? Süni intellekt, İntellekt neyrokompüterler. demişdir. Ay, sağ ol. Süni intellekt. 22-ni deyin. Sonunu aparır. End. End. Son. Əvvəl aparsaydı. Son. Əla. 29-u deyin. Çok uzun yazılı. Matris printerlerde iş prensibi iğnelerin lente doyazlanmasıdır. Ay, sağ ol. Keçən dəfə demişdim özdə ki, uzunluğa baxmayın. Matrislə iynəni görən kimi deməli E variantı doğrudur. 30-u deyin. Hansılar 4 səhvdir, doğrudur? 4 daha çıxırıq. Bax, İki- mouse klaviatura dəfə. plotter daxil edilmə qorxusu. Plotter daxil etmə deyil, xaric etmədir. Harda 2 varsa sildin. Slotlar ana plat Yalnız üzərində bir. yerləşmir. Xeyr, slot yerləşir. 4 də Yalnız səhvdir. bir. 4 də getdi. Yalnız 3, yalnız 1 deyir. Sərt disk, optik diskdir. Kompakt disklər xarici yaddaş qurğusudur. Bəli. Hı, yalnız Yalnız hansı qalır? Bir var. C variantı. 31 deyin Optik görüm. disk CD'dir. Optik disk hansıdır? CD Sərt disk hansıdır? Biosistem. HDD. HDD. Temin edir. 3 Əla. operator. 31-də deyin. Dübbələm Birinci mikroprosesör birinci düzdür. Mikroprosesor fərdi kompüterin daxili qurğusudur. Bəli, daxildə yerləşən idarə etmə bir qurğusudur. səhvdir. İki Bütün bunlar səhvdir. işinə Üç nəzarət düzdür. etmir. 3 düz. BIOS cari Bir, üç, zamanı dörd. yüklənməni təmin edir. Operativ yaddaş Bir də 4. daimi yaddaş Daimi deyil. yaddaş. Bəli, daimi yaddaş deyil. Çünki müvəqqəti yaddaşdır. Klaviatura xaric etmə deyil, daxil etmədir. Daxil etmir. 1, 3, 4 B variantı. Aha. İnkişat hansı qurğunun xüsusiyyətidir? Bunu neçən səfərdə görürük. Printer. Printer. Hansı çıxış qurğusudur? Scanner. Printer. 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 Scanner daxil etmədi, Nərmin. Aha. 25-i deyin. Da HDD. Aid olmayanı istəyir sənə daxili, bəli, xaricini istəyir artıq. İçində D olanlar, yəni disklər. 32-ni deyin. Qurğuların işini idarə edən elektron sxem. Vasitə, elektron Kontroller. sxem. Ay, sağ. İdarə eləyir deyirsə kontrol veririk. Ay, bax, idarə edir deyəndə kontrolleri götürmə. İdarə edən sxem, vasitə, qurğu desə kontrollerdir. Proqram desə Program desə driverdir. 33-ü deyin. Uyğun gəlməyən hansıdır? Monitor. Adın seçilən. Hamısı xarici Monitor. yaddaş qurğusudur, monitor. Xaric etmə qurğusudur. 34-ü deyin. Streamer. Bəli, Streamer. virus düşməyən yaddaş qurğusu maqnit lent deyirsə, streameri götürürük. 39-u deyin. Nasıl? C-dir. BIOS operatifdə deyil. Bəli, axı, operativdə daimi yox, yaddaş. ROM-da, yəni daimi yaddaşda yerləşir. Əla idəcə. Nərmin, yatırsan sən, yaxşısan. Saat 6-dan oyanmalıyım. İnanırsan mən saat valla deyirəm 4-də yatmışam, bütün slaytları filan hazırlamışam. 6-da durub məktəbə getmişəm. Beynim dayanıb bir dəqiqə. Amma qutarsın link, ondan sonra sağollaşaq. Hansı variant doğrudur? Yaddaşı ikisindən ibarətdir. Mərkəz və periferik. Bu doğrudur. Kompüterin Kompüter yaddaşı deyil, yaddaşı amma deyil o. Ümumi Aha, qurğusal olaraq deyir. streamer əməli yaddaş və Winchester xarici Mən yaddaş. D olacaq. Əməli yaddaş Beydə xarici yaddaş qurğusu deyil, daxil Ama edir. Y değil cevap. Neymana Dörd. görə kompüter 2 hissədən ibarətdir, 4 hissədən ibarət deyil. Yedi. Ha. Printer, plotter, kamera daxil etmə qurğusudur, xaric etmə deyil. Daxili yaddaş əsas yaddaşdır, bəli. Əsas yaddaş nədir? Daxili yaddaşdır. Aytaç, Hı. ne deyirdin, deyirdin bir yax. Hə, kameranı heç düşünmədim. Yox, kamera daxil etmə deyirdim. qurğusudur. 40-cı sualı deyin. Streamer xarici qurğuların işini idarə edən Proqram deyil, Kontroller, kontroller sxemdir. qurğudur, sxemdir. Proqram olsaydı driver olardı, kontroller yox. A variantı Düzdür. getdi.
Kumos, vaxt, tarix, konfigurasiya, Flash kompüter, kart bilgi. işləmə prinsipinə görə birbaşa müraciətli xarici yaddaş qurğusudur. Və ay sağ ol. Bax, Kumos vaxt, tarix, konfigurasiya fayllarını eləyir, amma yüklənməni təmin eləmir. B variantı səhvdir. Sensorlu ekran, monitor, touchpad giriş qurğusudur. Sensorlu ekran deyəndə monitor deyir sənə. Monitor giriş deyil, çıxış qurğusudur. Sensorlu ekranda həm giriş, həm çıxış kimi baxılır. C variantı getdi. Mouse'u kompüterə qoşmaq üçün PS2, LPT portlarından istifadə olunur. Mouse'u qoşmaq üçün nədən istifadə olunur? Nücum USB. USB var idi. Bir de PS bölü PC 2. yok idi ki. PC de var idi. Ama Aha, LPT LPT yok idi. portundan istifadə olunmur. Geriyə qalır D variantı. Bir yaxda dedim ki, birbaşa müraciətlər hansı idi? Flash kart. Flash kart, maqnit disk. Bir də hansı? Elastik Bir de disk. elastik. Ha, elastik. Ha. Magnet link qurğusunu birbaşa götürə bilmirik. 36-nı deyin. Daxil etmələr Daxil hansıdır? edir. 1-ə D gedir, 2-yə B, C gedəcək, 3-ə A-ya gedəcək. C variantı. Haysa. Mikrofon olur. Bax, birinci belə yazaq. Bircə saniyə. SSD xarici yaddaş qurğusudur. Saxlamaq üçün istifadə olunur. A-nı yazdıq 3-ə. Plotter xaricidir. B-ni yazdıq 2-yə. Səs kolonkaları yenə xaricidir. Mikrofon daxil edir. Streamer də yaddaş qurğusudur. Cavab olur hansı variant? C variant. 37-ni deyin görüm. Dartıcı. Dartır artıq. Hansı idi? Mən sözü sheet-fitlər deyildi. Ay sağ ol. Bunu əzbərləyin, digərləri bu cədvəli əzbərləyin. Atacam onun şəklini sizə. 41-i deyin görüm. Proqram deyil, kontroller bu Neçəsi getirilir. deyir doğrudur. Kontroller proqram deyil, bəli. Dedik ki, qurğu sxem vasitədir. Trackball Beşli. giriş qurğusu. Trackball nədir? Şey değildi o da bu oyun konsolu kimi ne deyirlər ona? Bir şeydir. Məncə o giriş qurğusudur. Direkt bu mouse'un bir növüydü deyəsən ya. Hə də giriş qurğusu deyil müəllimə. Aha, sonra. Hı -hı. Foto və video qurğular daxil etmə qurğularıdır. Bax, bir Düzdür. səhvdir. Proqram olmaz qurğu olar. Trackball bəli, giriş qurğusu, düz fikirləşirsiniz. Foto, video qurğular daxil etmə qurğulardır. Düzdür, səhvdir. Foto, videonu nə ilə eləyirik? Kameralarla. Kameraların daxil etmə düzdür. qurğusudur. Düzdür. Skyner Skyner xarici daxil xarici etmə edə bilmir. qurğusudur. Sadəcə daxil edir. 4 getdi. Ana Ana plata plata da edir. əsas qurğudur. Yanlıştı. Əsas qurğularından bir dənəsidir. Geriyə qalır nə? 2 ilə 3. Digər sualda hansılar doğrudur? Monitor çıxış qurğusudur. Bəli. Düzdür. Daimi yaddaş mikroprosesorla birbaşa Mikroprosesorlarla əlaqəlidir. Düzdür, səhvdir. RAM Japonla əlaqəlidir, düzdür. Daimi yaddaş ROM-da axı. Yox, Hə də belə bir RAM. şey var ki, prosesor kompüterin beynidir. Ümumi olaraq bütün yaddaşlarla birbaşa əlaqədədir. ROM Streamer əməli SSD. yaddaş deyildi. Supu Bildim. Yox, RAM dedi, əməli yaddaş dedi. Burada ROM yazılıb. Bilirəm, daimi yaddaşdır. hə, Mən də ona əlavə olaraq deyirəm ki, mikroprosesor kompüterin beynidir. Bütün yaddaşlarla onsuz birbaşa əlaqədədir. yəni bu İdarə doğrudur. eləyir axı. Kökündən Birbaşa doğrudur. Hə. əlaqədə olur. SSD periferiya qurğulardır. Bəli, xarici yaddaş qurğusu Doğrudur. periferik Üç də hissələrdir. düzdür. Neymanın arxitekturasının 4 dənə Səhvdir. prinsipi var. Neymana görə kompüter 2 hissədən ibarətdir, amma ümumi 4 dənə prinsip var. 4 dənə Bəli. cümləsi var. Touchpad, Touchpad, cockpit, joypad. Bu da düzdür. hamısı düz. Səhv yoxdur. Full Mən hamısı düz. Neyman'ın 4 prinsipi var idi. Neymana bax. Oranı göstərim bir dənə. Sizə linkin vaxtı qurtarmamış. Sonra deməyin ki, niyə bir dəfə 2 dedik, bir dəfə 4 dedik. Bax, Neymana görə kompüter 2 hissədən ibarətdir. Mərkəzi və periferiya. Amma Neymanın sırf arxitekturası var. Neyman demiş olduğu cümlələr. Bizə saniyə vərəq tapım sizə. Bir də əsas prinsipləri. Neçədən cümlə yazmışıq? 4 dənə. Neyman deyirik ki, Neymana görə kompüter 2 hissədən ibarətdir. Mərkəz və periferiya.
Amma Neymanın əsas prinsipini soruşursa, dediyi cümlələr soruşsa, bu 4 dənə cümlədir. Birinci cümlədə aytası deyir ki, proqramla idarə olunan avtomatdır. Yəni, ümumi fikirləş, kompüterdə proqram olmasa, kompüter dəmir yığından heç bir fərqi yoxdur, düzdürmü? Əsas nə ilə idarə olunur? Proqram. Kompüter ardıcıl ünvanlanan yaddaşa malikdir. Sən kompüterə məsələn verilənləri daxil edirsənsə, ardıcıl olmalıdır. Ümumi məsələn eyni anda bütün hamısı eyni anda açıla bilməz. Yüklədiyin sistemdə, yəni hansına birinci basmısansa birinci o açılır. Ardıcıl ünvanlanır. Əmrlərlə verilənlər arasındakı aşkar fərq yoxdur. Kompüterə hər hansı bir verilən daxil edirsənsə, məsəl üçün bu qovluğu aç. Kompüter bunu əmr kimi qəbul edir və saniyəsində yerinə yetirmə prinsipinə malikdir. Bir də yəni bayaq dediyim kimi birinci cümlədəki kimi əsas tutulan nədir? Proqramdır. Aparat yox, proqram səviyyəsində aparılır. Ümumi deyilir ki, əsas məsələ proqram olmasa dəmir yığından heç bir fərqi yoxdur. İndi bildin niyə 4 çıxdı orada? Bildim. Əla. Çanamaqlıdır. Neçə dəqiqəmiz qalıb? 3 dəqiqəmiz qalıb. 264-ü deyin görüm. Bu nədir? Bura bir Daxil dəqiqə deyəndə bu aşkım. deyil. Ayrı yerə gəldik çıxdı. O qədər şey yazmışam ki. Hə, burada qalmışdıq. Buradan davam edək. 43 yoxsa 38? 38 Fərqi deyək. yox. 38-i deyin. Asan da Birinci. qalsın. Deməli, əməliyyat sistemləri oldu 3-cü nəsildə. Bax, Fərdi 1, 2, kompüterlər 3, 4 kimi yaz. Lampalardan harda istifadə olunub? 4-cü nəsil. Birdə. Birdə. A-nı yazdıq birə. Fortrandan istifadə olunmağa başladı. Fortran. Fortran nədir Nilgün? Bilmirəm. Voltron. Əməliyyat Dəqiq. sistemləri 3-dür. Müəllim, tapaq o çıxar da. 3 əməliyyat sistemi, 3-dür fərdi kompüter, 4-dür maqnit lent. Bax, yarım keçiricilər üzərinə qurulub. A-nı istifadə elədik. İkinci. Yarım keçiricilər hansıda idi? 2-də idi. Yəni G-ni yazdıq 2-yə. Əməliyyat sistemləri təşkil olundu. Hansında idi? 3-də. Əla. Sonra fərdi kompüterlərin kütləvi istehsalı. 4-də. Bəli. Dörd. 4 yazıq D variantı. Maqnit lentli yaddaş. Maqnit lentli 2-də. 2-də idi. 2-də. Buraya yazdıq 2-ni. Elastik disklərdən istifadə. Hansındaydı? 3-də olardı o da. Bəli, 3-də. Disklərdən ümumiyyətlə 3-də olmurdu. Yox, maqnit disk. Maqnit disk 3-dədir. Elastik disk. Maqnit disklə yanaşı elastik, yəni optik disk də istifadə edilib. Bu hansındaydı? 4-də olar onda yəqin ki. Bəli. 3-də yalnız maqnit diskdə elastik formada verilməyib. Variant hansı olur? Heç Fortranın nə olduğunu bilmirsənsə belə, variantla tuta bilərsən. Variant hansı olur? Bəli, onda Müəllimə nədir Fortran? Yadımdan çıxdı. Bir dənə gözü slaytda o yeri sırf açıb göstərəcəm. Variantı tapım linkin vaxtına bir dəqiqə qalıb. Axı 4 axı tək-tək verir. DF götürmürlər. Bircə saniyədir ya. Deyəsən sualın ümumi tərkibində səhvlik var. Ümumi teyidləri tək-tək verir. Bu elastik Unudublar disk. cavab yazın. Bunu sualın burasına aldanmayın. Bu sualı ümumiyyətcə səhv kimi götürün. Elastik disk 4-cü nəsildə olur. 3-cü nəsildə yalnız maqnit diskdir. 4-cü nəsildə artıq maqnit disklə yanaşı elastik disklə istifadə olunmağa başlayıb. Yəni 3-də elastik deyilən bir şey yox idi. 1-ci nəsil perfokartlar xarici yaddaş qurğusu olaraq deyirəm. 2-ci nəsil maqnit lent, 3-cü nəsil maqnit disk, 4-cü nəsil nədir? Artıq Maqnit maqnit və disklə elastik. yanaşı elastik diskdə. Fortran da 2-ci nəsil oldu. Asla. Fortran yox. Fortran bilirsən nədir? Riyazi hesablamaları aparmaq üçün istifadə olunan bir qurğudur. Hansına aid olur? Yalnız riyazi hesablamalar hansında olur? Birinci Birinci A-da. nəsildə nəsildə. olurdu. Birinci Birinci. nəsildə. Bəli, Fortran yalnız riyazi hesablamaları aparmaq üçün ümumi riyazi hesablamalar aparır. Elə bir qurğudur. O da aiddir 1-ə. Tam Yəni olaraq bu shortcut formada olur cavab. Yəni variant olmasa da tam olaraq bu formada olmalıdır. Aydın oldu? Müəllimə bir də ev tapşırığını